media nümayəndələrinin Bakı 2017 4-cü İslam Həmrəliyi oyunlarının boks, zorxana və voleybol yarışlarının keçiriləcəyi Bakı Kristal Zalına pres turu təşkil edilib. Bakı Kristal Zalı 2-nin əməliyyat işləri üzrə baş meneceri Orxan Əfəndiyev jurnalistlərə məlumat verib ki, burada boks yarışları mayın 12-18-də, zorxana yarışları isə 20-21-də keçiriləcək. 18 may boks üzrə final günü, 20-21 may tarixlərində isə Zorxanada həm birinci, həm ikinci gündə final günləri keçiriləcəkdir. Obyektin ümumi tutumu 1600 nəfərdir. Hazırlıq işləri tamamlanma etapındadır hal-hazırda. Demək ki, yarışın keçiriləcəyi məkan artıq hazır səviyyədədir. Tamamlanma işləri gedir. Belə ki, bütün İdmanı keçirəcəyi ərazi ilə bağlı bütün işlər tamamlanmaq üzrədir. Son işlər görür. Bakı 2017 4-cü İslam Həmrəliyi oyunlarının boks yarışlarının meneceri, əməkdar idman ustası, dünya çempionu Fərhad Acalov isə bildirib ki, boks yarışlarının hazırlıqları yekunlaşmaq üzrədir. Gələn həftə avadanlıqlarımız tam gəlir, Kristofola 2-yə və artıq yarışa başlamağa hazır olacaq. Boks üzrə neçə komanda olacaq? Boks üzrə 30-a yaxın komanda nəzərdə tutulub gəlməyi, 150-160 boksçu iştirakları nəzərdə tutulub. Məşq venyusu açılır ayın 10-undan 17-sinə kimi. Bizim boks federasiyası da məşqlərə gedəcək. Amma yığma komandamız artıq təlim məşqi planlaşdırdılar və hazırlaşırlar bu yarışa. Ümidvaram ki, bizim yığma komandamızı aparıcı idmançılar da var, olimpiya iştirakçıları da var, mükafatçılar da var. İnanıram da bu yarışlarda bizi sevindirəcəklər və bayrağımızı qaldıracaqlar. Boks üzrə milli komandamızın üzvü Kamran Şahsuvarlı isə Bakı 2017-də qızıl medal qazanmaq üçün əlindən gələni edəcəyini vurğulayıb. Birinci ümidim ki, qızıl medal öz vətənimizdə də qazanacam. Çalışacağım, her şeyi eləyəcəm, qızıl medal almaq. Bizim başqa rəqimiz, ən güclü rəqimiz yəqin ki, Qazaxlarla Özbəklər olacaq. Xatırladaq ki, Bakı 2017 4-cü İslam Həmrəliyi oyunları mayın 12-22-sində keçiriləcək. Jalə Bayramlı, Elgün Vidadi oğlu, Orxan Elxanlı, Səstəvə.